Hongafili çayı içməsi yediyimiz vaxtlar. Maraz. Hə. Nicat müəllimin tanışları çıxıb deyir ki, sizə görə kəsildi universitetdə. Ay. Rabitə bankın. Rabitə bankın reklam eləyir. Rabitə bankında ehtiyac var idi sənə reklam. Deməli, Nicat müəllimdən qərara gəldi ki, gedirik Şahdağa, yol boyu başımıza nə gəlsə, hamısını bir-bir sizə göstərəcəyik. Yallah, getdik. Aha, əsərin qəhrəmanı yaxınlaşır. Sağ ol, sən nə təşəbbüsən? Ha, gəl, hanı maşınanı? Maşınla gələnlər... Yaxşı da logosun götürür. Mən sürürüm, də qoyum. Sən qarlı yollarda sürərsən də, sən baxma, qara filan alışıqsan biraz. Hazırsan. Qoyasın, belə gedəcəyik. Papağın əzərdən. Nə olub papağın? Təbii halımızdır. Gül üçün vuram, sənə gözəliyim papağında. Qırtqan da, dədənin qırtqasıdır, öz qırtqanın azıydı. İmkan eləyəsən bir qırtqa. Dostlar, adama 1 manatdan yığışsaq, 30 min abunə sizdədir. Buran ki, vaxtım yoxdur, yeyib qırtqalmağa. 50 qəpikdən atsın. Şahitlər gündə video çəkirəm, nətər vaxt yeyib? 50 qəpikdən. Həriyə 50 qəpik atsaz, bu imkansız insana, bu ehtiyaclı insana kömək edib bir qurtqa alaraq. Yaxınlaşırıq ödənişli yola, ödənişli yolun üstünün cəhəti odur ki, radar filan, kamera heçən yoxdur, sür get. Deməli, çeklərimizi aldıq, 7 manat, 60 qəpik ödədik. Nə az, 12 manat demişdilər, bəlkə biz Quba dedin, bəlkə Qusara kim idi bu yol, sən Quba aldın. Doğrudan deyirsən. Gedə orada düzəlişdirəlik də, yaxşı, davafqa edəyək. Davafqa Azərbaycan dilə nə deməkdir? Əlavə. Əlavə eləyərik. Elə bir şey olar. Yox, məncə fərqi olmaz. Asır getdi, nəsə? Hə, əsə, getdik. Ha, burada indi biz 300 gedə bilərik də, hə? Hə, ya 500 gedərik. Yolu azmışıq, ona görə də məcbur gəldik siyəzəndən benzin vuraq, gedək. İndi bana, bəzənir. Nədir? Bəzənir. Pul ver. Pol ver, polunu bak demedin polunu bak. Çıxırsan yola, gedirik Qubaya, Qusara, hə? Maşına benzin vurmursan, qalmışıq yollarda. Demedin mən neydi? Dedin, az petrolun benzini yaxşıdır, mən də gəldim bura. Rabitə bankın. Rabitə bankın reklam edir. Rabitə bankında ehtiyac var idi, o sənə reklam. Özünü necə istəyirsən, Nicat müəllim? Necə istərdi, yəni hələ çatmamışıq, 102 manat xeyirdəsən. Niyə mən də xərclədim də? 7 manat 63 qəpik də məndən çıxıb. Xizəl minəcəm orada. Kanat. Kanat, ay yalvar. Sən nə qədə varsa da, nə varsa orada. Nə gördün minəcəksən? Uşaq əvəzlənib deyir, əmi, ver maşını sürün. Bir görək, neyəcək? Peşəkar sürücünün dəstəyindən istifadə edirik. Nicat müəllimin bərəkətidir bu. Ayağımızın bəyin kimi qalladı. Ayağımızı qoyan kimi yox, ayağımızı qoyandan 2 saat sonra. Gəlib rayon mərkəzdən çatdıq, burada da qəşəng soyuq var, donuruq soyuqdan, amma qarı artıq rahatlıqla görmək olur. Gedək marketə görək, nə ala bilirik? Gedik marketə, burada ayrandan, sudan filanından götürürük və keçirik kassaya, həmşəkini cətməli verirəm qabağa. Yol böyüyü nə təridir, yaxşı burada ona fikir vermirik. Bir iki şey aldıq, acından ölürdük. Qar da qəşəng yağır. Davam edirik yolumuza. Qəşəy özüm üçün. Üskanda oturmamağın keyfin yaşayın bir az. Nicat müəllim demişkən, qarın. Qısı da yoxdur burada, amma qı var. Qar yoxdur. Qısı var da bir dənə. Qısı var. Bir dənə təş-təş tapmaq olar. Hə. Nicat müəllimin tanışları çıxıb deyir ki, sizə görə kəsildi universitetdən. Hə, uşaqla necə oldu kəsildi səni? Hər dəfə imtihana gedirən deyir, köçürdüb gedirdik test toplusunda. Azərbaycan dilindən yaxşı ballar yığmış. Hə, Azərbaycan dilindən yaxşı yazıblar, yəni bizim videolara görə, amma eyni şey riyaziyyatda. İngilizce müəllim yoxdur, İngilizce tərifləyəm. Hə, eyni şey riyaziyyat haqqında deyə bilməri. Bir dəhşə çəkdəm. Girək Nicat müəllimin əlləri donur burada. Həcə var. Tərsinə gedirsən. Həcə tərsinə gedirsən. Həcə yetim sənə. Çəldə düşməyin başına. Nicat müəllim dirəşib ki, girək buradan bir dənə əlcək alaq.
biraz elə qızındıq, ancaq əlcə əl vurmaq olmur, adamın əlin yandırır. Neçə oldu əlcəklər? 95 manat. 95 manat ona versək, əlimiz isinməyəcək, yanacaq birbaşa. 95 manat. Gəldi belə keçən kvadrasiklər var. Bunlara minək, gedək. Nicat müəllimin dostları orada oynayırlar. Bax, 5-10 ka baxışa görə nə məcburdur bunu edirsən? Pulsuz rəqs. Bu da elə ədəbi ilə yığıb çağırdığım şey, rəqqas. Anıslar. Bəcə qoşulasın mı? Axır ki, bizim növbəmiz gəlib çatdı. Əllərim donur. Dəhşət dərəcədə soyuq var. Əlcəyədə almadıq xəsisliyimizdən və kaskanı taxıram, çünki kaskanı taxmasaq getmək olmaz, hər an nəsə baş verə bilər, yollar təhlükəlidir və biraz mənim motosikl təcrübəm olduğu üçün kvadrasikl mənə o qədər çətin gəlmir, görə irəldə eyni şeyi demək olacaqmı? Aha, dayanıb burada. Dustaq yoldaşım Simba, səni salamlayıram. Kameranı verin müəllimə, keçirəm qabağa. Həllərim doğru, bir adı. Hepsi olmaz, bir adı. Sənin var. Tut, tut, ha. Abi, mənə deyirdi, onu ölürəm burada. Və sonra nə inəyəcəm bu? Söndürüm, gəlir. Həllərə bax, həsən. Sən heç olmasa əlcəkdəydin, mən əlcəksiz gedib gəlmişəm. Qıpqırmızı olmuşsam, nə fikir ver? İynəyim, şüşələrimin şeyi yoxdur. O maşının şüşəsi kimi gəl vurduram bu ölkədən. 36 manat tərriyəndən sonra gedirik kanata. Bizdiki belə saxlarla. Vələ gəlin, bunu artıq götürəcək. Oradan qabağı izləyək də. Hə, buradan baxırıq, hə. Mənzərəni buradan izləyirik. Yəni mənzərəni biz ancaq sizinlə bir yerdə görəcəyik. Hazır etsən görmürük. Sən mənim əlimi niyə çəkirsən? Ağa, bizə görmək bir şey yoxdur. Qanlar geridir, orada bu qapın açıq idi bu. Doğrudan. Hə, düşəndə elə eləyərik. Heç açıq. Açmaq indi bilmirəm, amma düşəndə eləyərik. Gözdə. Hansısa çatırıq. Gözdə. Allah bu açılırmış. Radyoya qorxuram ha bunu. Başa sən bağla, qorxuram belə. Qorxuram sən can bağla. O nədən? Ay yaxşı. Zordur. Ay yaxşı. Açılma tasvi biz bir dəllə olduq. Bilmirəm səni, nə deyik. Ay gəl heç çatanda açdıq bunu. Nə istəyir, nə istəyir? Nə? Nəyi? Oxu, əmri qaldığında qorxucu da. Düşün. Bu olanlar izi. Gəl, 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 bizim Ceyran gəldi. Otur bak. Yallah, yallah, yallah. Ayağlar koyun. Aha, mənim ayağım bu tərəfə düşdü. Ola, ola, ola. Aha, bu nədir? Qorxuram, hadi, mənim ayağımı sözlə bağlayam. Qorxuram. Qorxuram. Son sözlər bir deyə. Həqi, biraz yüksəlik qorxuram. Bu nədir? Nə? Hə, mahnı mı? O kimdir? Sən zaldı nədir? Mənə bax. Görmüş abdələ. Baxmıram aşağı. Yox, ha, qorxma. 90 bağlayacaq. Bax, bax, bax. Əl elə, əl elə. Aşağı baxalım. Ha, qorxma, ürəkli ol. O, sən gənclərə nümunəsən. Hündürlükdə, hündürlük qorxu var biraz, yuvarı. Ay, sən canı bağlı. Bax, bax, bax aşağı. Gənə qeşəydi, bax. Adam olsam, bax.
dağlara layık hareket eləmirsən. Gör nə olar, nə atır. Bu soyuqdan ölərəm. Niyə düşəsən sən? Yox, düşüb soyuqdan ölərəm. Amma belə əzilib ölməkdən qorxmuram, amma soyuqdan ölərəm. Nəsə keçdi da. Daha qorxmursan? Aşağı bax görüm. Məndə həmişə 2 dəqiqə qalıb da. 2 dəqiqə idi. Hər şey. Nəsə. Səhət qrupu sabahdan baş. Sabah indi bunu nə vaxt paylaşacaqlar? 18-i başlayır. Sınaqlar qrupumuz, sürət qrupumuz. Sınaqlar qrupu həm Azərbaycan dilindədir, həm riyaziyyatdandır. Bizim sürət qrupumuzun, Nizat müəllimin, Nizat müəllimin sürət qrupunun bizə heç bir dəxli yoxdur. Bəli, hər öz içindir. Gör, adım bildiyim şey var. Vallahi. Hə, 9 manat belə də. Kartını çıxar. Sənə baxıram. Çəkmə. Yaxşı. Bura qədər fikirlərin nədir? Təsir, elə də bir möhtəşəm təsir yoxdur. Arada bir yəni qazlanırıq. 13 manata belə şey olar. Ancaq normal qiymətdir isə. Arasında nədir? Ət var da arasında. Nə var? Ət var da arasında. Şey də McDonald's-da var da bunlar. Plus da McDonald's-da 13 manata elə bir yanında başqa şeylər də var. Mənim fikrimcə çox yeyən deyil. Yəni hələ ki bir qeyri-adi bir şey yoxdur. Dəhşət acmışıq. Belə də yəni pis deyil. Yəni amma bura məncə qar yağanda gəlsəz daha yaxşıdır. Bunun dadına baxa. Normal. Yaxşıdır. Ac adam üçün necə olacaq? Yaxşıdır. Mətərdir gedir. Yaxşı, daha deyim mənim. Niyə də? Can ver yer. Hə, yetim acı be. Bir şey eləyə bilmədi ancaq bizlə. Nədir bu çayın şirniyyat qaldı. Yeməklə məşğul. Amma dəhşət soyuq var ha, dəhşət. 6 dərəcə şaxt dedi, 7 dərəcə. Yəni dəhşət soyuq var. Çaylarımızı götürək. Gəlin. Kameranı oynatır. Sən dedim ki, termos götürək özümüzlə. Hongafili çaya içməsi verdiyimiz vaxtlar. Gəl. Nəsə çıxırıq burdan. Şüşəmizi dəhşət buz tutub. Baxın. Şüşəni işlətmək olan burda demək olar. Biz işi bacarmışıq burda. Yetim kimi. Görək maşın nə vaxt qızacaq biz də. Gedəcəyik. Getmək istəyirik burdan Qobuya. Heç nə görsən. Dumandan heç nə görə bilmir. Yaxşı ki bu kamera işıqlandırırıq yolu. Belə görə bilirsə. Biz demə. Yox, ona çox inana bilmərəm. Allah köməyimiz olsun. Gedək sağ salamat çataq. Bu videonu paylaşmışım sən. Deməli sağ salamat. Görsün sən deməli sağ salamatı.